Bu dəfə Veyseloğlu Şirkətlər Qrupu Qarabağ Dirçəliş Fondunun vasitəçiliyi ilə Şərqi Zəngəzur İqtisadi Rayonuna tarlaların suvarılması üçün yeni suvarma avtomobili yani edib. Bu təşəbbüs, bu addım digər şirkətlər üçün də bir gözəl, yaxşı bir örnəkdir, nümunəvi addımdır. Bu birinci belə hal deyil. İlk öncə bir neçə ay bundan öncə Şuşa qoruğu üçün də Qarabağ Dirçəliş Fondunun vasitəçiliyi ilə, dəstəyi ilə biznes tərəfindən texnikalar ianə edilmişdi. Bu gözəl bir ənənəyə çevrilir. Qeyd edək ki, bu addım Veyseloğlu Şirkətlər Qrupunun ilk ianəsi deyil. Daha sonra Ağalı kəndində istifadə olunacaq avtomobilin açarları prezidentin xüsusi nümayəndəsinə təqdim olundu. Təqdimat mərasimi Şirkətlər Qrupuna məxsus logistika mərkəzində keçirilib. Tədbir iştirakçıları eyni zamanda şirkətin quru və soyuq ambarlarını ziyarət ediblər. Veyseloğlu Şirkətlər Qrupunun əsas hədəfi dayanıqlıq inkişafını dəstəkləməkdir.